Maksuda yol polisi az yaşlı kızı dövlət yol polisi avtomobiliyle vuraraq öldürüb. Kanal 13 Qafqaz Info'ya istinadən xəbər verir ki, hadisə aprelin 13-də saat 18 radələrində qeydə alınıb. Aksu şəhəri ərazisində Cavid Kərimov idarə etdiyi BMW markalı avtomobillə yolu keçən şəhər sakini 10 yaşlı Nəzrin məhərlərini vurub. Nəticədə xəsarətlə xəstəxanaya yerləşdirilən piyada orada ölüb. Aksu rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.